Salam. Özbəkistanın qədim və Türk tarixinin ziniyyəti olan Səmərqənd şəhərində müasir Türk dövlətləri təşkilatının növbəti zirvə görüşü keçirilib. Heç zaman olmadığı qədər bugün bölgə üçün arxi aktual olan bu zirvə görüşünün protokol davamlılığı Özbəkistan liderinin Türk dövlət başçılarını havalimanında ev üyəsi olaraq qarşılaması ilə başlanıldı. Sonra Türk dünyasının seçilmiş liderləri birgə foto çəkdirdilər. Daha sonra Özbəkistan Prezidenti Mirziyoyevin Dövlət Başçıları Şurasının iclasını açaraq qonaqları salamlayıb və geniş məzmunlu çıxışı yadda qaldı. Növbəti çıxış Türkmənistan Parlamenti Xalq Məsləhətinin sədri Qurbanqulu Berdiməhəmmədova həvalə edildi. Sonra söz Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğana verilib. Türk dövlətlərini təmsil edən hər üç lider son zamanlar dünyada və bölgədə baş verən çox şaxəli və mürəkkəb hadisələr iqtisadi və siyasi kollapslar fonunda eyni soydan olan Türk dövlətlərinin eyni amallar uğrunda real müstəvidə bir-birinə yaxınlaşmasının zəruriliyini önə çəkiblər. Azərbaycan Prezidenti İlham Əliyev də Dövlət Başçıları Şurasının iclasında geniş və məzmunlu çıxış edib. Azərbaycan Prezidenti çıxışının əvvəlində görüşə qatılmış olan bütün qonaqları salamladıqdan sonra son 7 ayda artıq 3-cü dəfə qardaş Özbəkistanda qonaq olduğunu vurğulayıb və hər dəfə də Özbəkistanda gedən geniş miqyaslı quruculuq işlərindən uğurla həyata keçdiyinin şahidi olduğunu deyib. Ölkə başçısı eyni zamanda Türkiyənin keçmiş bir il ərzində təşkilata uğurla sədrlik etdiyinə münasibət bildirib, qardaş Özbəkistanı isə qarşıdan gələn bir illik sədrlik dövründə uğurlar arzulayıb, daha sonra ölkə başçısı deyib, stat, Azərbaycan həmişə Türk dünyasının sıx birləşməsinə öz töhfəsini verib və bundan sonra da Türk dünyasının birliyi amallarına sadiq qalacaq. 2009-cu ildə Naxçıvan zirvə görüşündən başlayaraq təşkilatımız böyük inkişaf yolu keçmişdir. Türk dünyası 200 milyondan çox insanın yaşadığı geniş bir coğrafiyanı əhatə edir və böyük iqtisadi potensiala, enerji resurslarına, nəqliyyat yollarına və müasir hərbi imkanlara malikdir. Türk dünyası böyük bir ailədir. Bir-birimizin milli maraqlarını nəzərə alaraq bundan sonra da qarşılıqlı dəstək və həmrəylik göstərməliyik. Siyasi, iqtisadi, ticari, mədəni, nəqliyyat, energetika, rəqəmsal transformasiya, kənd təsərrüfatı, turizm sahələri ilə yanaşı təhlükəsizlik, müdafiə, müdafiə sənayesi kimi sahələrdə də öz əməkdaşlığımızı fəallaşdırmalıyıq. Türk dünyası təkcə müstəqil Türk dövlətlərindən ibarət deyil, onun coğrafi sərhədləri daha genişdir. Hesab edirəm ki, Türk dövləti təşkilatının üzvləri olan ölkələrdən kənarda yaşayan soydaşlarımızın hüquqlarının, təhlükəsizliyinin, milli kimliyinin qorunması, onların assimilasiyaya uğramaması kimi məsələləri artıq təşkilat çərçivəsində daimi əsasda diqqətdə saxlamağın vaxtı gəlib çatmışdır. Türk dövlətlərindən kənarda yaşayan soydaşlarımızın öz ana dilində təhsil almaları daim təşkilatın gündəliyində olmalıdır. Bu istiqamətdə lazımı addımlar atılmalıdır. Statın sonu. Daha sonra Azərbaycan Prezidenti Qarabağ mövzusuna da diqqət ayırıb. Stat. 30 illik işğal bitsə də onun fəsadları hələ bitməyib. Azərbaycanın 9 şəhəri və yüzlərlə kəndi Ermənistan tərəfindən yer üzündən silinib. Vaxtı ilə böyük və çiçəklənən şəhər olmuş Ağdam o dərəcədə dağıdılıb ki, xarici ekspertlər onu Qafqazın Xirasiması adlandırırlar. Ermənistan işğal zamanı 67 məscidin 65-ini yerlə yeksan edib, qalan 2 məscid isə ciddi zərər görüb və donuz inək saxlanılması üçün istifadə olunub. Statın sonu.